2 il bundan əvvəl iyulun 7-sində UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasında Azərbaycanın qədim irsi, zəngin mədəniyyəti, həmçinin beynəlxalq miqyasda nüfuzu üçün müstəsna önəm kəsb edən qərar qəbul olunub. Şəki şəhərinin tarixi mərkəzi Şəki Xansaray ilə birlikdə dünya irs siyahısına salınıb. Artıq Xansarayda daxil olmaqla Şəki abidələrinin UNESCO-da qeydiyyat sertifikatı təqdim olunub. Tədbirdə 2700 ildən çox yaşı olan bu qədim diyarın dünya əhəmiyyətli tarixi memarlıq abidələri diqqətə çatdırılıb. Füsunkar təbiəti, inkişaf etmiş sənətkarlıq, həmçinin zəngin irsinin qorunması nəticəsində Şəki bugün Azərbaycanda turizmin yüksək səviyyədə inkişaf etdiyi bölgələrdən birinə çevrilməsi də qeyd olunub. Kil bundan qabaq UNESCO, ya demək Şəki şəhəri tarixi hissəsi, eyni zamanda Şəki Xansaray UNESCO siyahısına daxil olub. Biz bütün lazım olan sənədləri təqdim edirik indiyə qədər və bugün sertifikat artıq UNESCO tərəfindən təqdim olunub bizə. Biz Şəki çox önəmli yerdir bizim üçün, həm tarixi baxımından, eyni zamanda turistlər üçün çox cəlb edici bir yerdir. Və biz ona görə bu ildən etibarən biz o işləri başlayırıq aparmağa, artıq təhlillər aparırıq. Burada bir neçə yerdə, nəinki Şəkidə, eyni zamanda biz artıq 4 yerdə, bildiyimiz kimi 8 qoruq, deməli Dövlət Turizm Agentliyinin tabelindədir. Ona görə orada işlər aparılır. Xalq hazırda Akademiya, Milli İllər Akademiyasının işçiləri orada, deməli Arxeologiya və Etnografiya İnstitutu orada, deməli o işlər görür. Biz, deməli xalq hazırda Xan Məscidin ərazisində orada qazıntılar gedir. Orada bir neçə qədim qəbirlər tapılıb, xalq hazırda ekspertiza göndəriləcək. Şəkinin tarixi mərkəzi Azərbaycan xalqının tarixində və bu coğrafiyanın, dünya mədəni tarixində çox mühüm rol oynayıb. Siz bilirsiniz ki, dünyanın milyonlarla mədəni tarixi abidələri var və çoxsaylı tarixi mərkəzlər var. Lakin bundan 1121-i Ümumdünya İrs siyahısına daxil edilib ki, bunun da 908-i məhz mədəni irs kontekstində siyahıya daxil edilib. Digərləri isə təbii irs kontekstində. Məhz bu 908-in içində Şəkinin tarixi mərkəzinin yer alması Azərbaycan mədəniyyətinin dünya miqyasında tanınmasıdır. Eyni zamanda Azərbaycan xalqının çox əsirlik, çox minlik tarixinin göstəricilərindən biridir. Qeyd edək ki, qorğun ərazisində dövlət qeydiyyatına alınan dünya, ölkə və yerli əhəmiyyətli 25 tarixi memarlıq, arxeoloji və park monumental abidələr də mövcuddur.